Déjà vu. Bir dəqiqə gözlə. Sanki bu anı yaşamısan. Beynini fikirləşməyə məcbur edirsən. O sırada fikirlər qarışır və bir anlıq həmin düşüncələr yox olub gedir. Sən az öncə nə yaşadın? Déjà vu. Bəli, déjà vu. Fransızca déjà daha öncədən görmək mənasındadır. Bu hadisə əslində düşündüyünüz qədər də qeyri-adi hal deyil. Beyninizin çox yorulduqda sizə oynadığı oyundur. Bəs proses necə baş verir? Gözünüzlə gördüyünüz hadisə beyinə normal halda anında çatır və beyində təsəvvür yaranır, cavab verilir. Amma dejavu zamanı beyin problemlərindən dolayı beyinə gələn görmə impulsları gec analiz olunduğu üçün hadisəyə cavab gecikir. Hadisə dərk edildikdən sonra beyin cavab reaksiyası bildirir və həmin saniyə baş verən hadisənin görüntüsü beyində olduğu üçün amma beynin analiz edə bilməməsindən dolayı sanki bu anı əvvəlcədən yaşamışlıq hissi yaranır. Yəni dejavu. Dejavunun digər baş vermə səbəblərindən biri də beynin sağ və sol yarımkürələri arasındakı əlaqənin gecikmələridir. Statistika görə dejavunun ən çox baş verdiyi anlar alkogol qəbul edildikdən 12-24 saat aralığındadır. Belə insanların 50%-i dejavunu yaşamışdır. Bir çox videolarda dejaviyə fərqli yanaşmalar olsa da, elmi açıqlaması belə verilmişdir.